Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, tibb elmləri doktoru, professor, əməkdar elm xadimi, Azərbaycan elmi tədqiqat tibbi bərpa institutunun direktoru Əlişir Musayev. O, 1949-cu ildə Gürcüstanın Başkeçit rayonunun Qızıl Kilsə kəndindən anadan olub. 1966-cı ildə Azərbaycan Dövlət Tibb İnstitunun Müalicə Profilaktika fakültəsinə daxil olub. Ali məktəbi bitirdikdən sonra 1974-cü ildə Moskva şəhərində Ümummütfaq mərkəzi Elmi Tədqiqat Kroritolojiya və Fizioterapiya İnstitutunda sinir xəstəlikləri ixtisası üzrə aspiranturaya daxil olub. 1978-ci ildə Azərbaycan Elmi Tədqiqat Kroritolojiya və Fizioterapiya İnstitutunda kiçik elmi işçi, sonra isə baş elmi işçi vəzifəsində çalışıb. Professorun rəhbərliyi altında mərkəzi və periferik sinir sistemi xəstəliklərinin yeni müalicə üsulları yaradılıb və reabilitasiya proqramı hazırlanıb. Azərbaycanda eləcə də MDB məkanında ilk dəfə olaraq periferik sinir sisteminin odlu silah yaralanmaları və döyüş travmalarının təsnifatı, diaqnostik meyarları və yeni müalicə üsulları araşdırılıb. Naftalan neftə əsasında yeni müalicə preparatı yaradılıb. Bundan əlavə onun rəhbərliyi altında 2 doktorluq, 15 namizədlik dissertasiyası müdafiə edilib. Alimin elmi araşdırmalarının nəticələri 397 elmi səhifə də özəksini tapıb. Məqalələrin çoxu Yəni 256-sı Rusiyanın və digər xarici ölkələrin nüfuzlu elmi jurnallarında dərc edilib. Əlişir Musayev 1993-2006-cı illərdə Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin baş nevropatoloqu olub. Nevroloji üzrə həkimlərin attestasiya komissiyasına sədrlik edib. O, həmçinin Azərbaycan prezidenti yanında ali attestasiya komissiyasının tibb elmləri üzrə ekspert şurasının sədri olub. Əməkdar elm xadimi fəxri adlı tərəqqi medalı 3-cü dərəcəli Əmək Ordenliyi Görkəmli Alim 28 aprel 2020-ci ildə vəfat etdi.